Razi bəy, Almaniya mövzusuna qayıdaq. Dediniz ki, Almaniya Azərbaycana qarşı hər zaman ayrı-ayrı siyasətçilər səviyyəsində aqressiv olsa da, amma dövlət olaraq Azərbaycanın ərazi bütövlüyünü də dəstəkləyib, Azərbaycana münasibəti də hər zaman yaxşı olub. Görünən budur. Amma bir reallıq da var ki, Azərbaycan dövləti əleyhinə kampaniya aparan, Azərbaycan ziyalılarını, təkcə Azərbaycan dövlətində, Azərbaycan iqtidarında təmsil olunan məmurları yox, həm də ziyalılarımızı, həm də partiya rəhbərlərimizi, sənət adamlarımızı, alimlərimizi hədəf alan, onları təhqir edən bir qrup insan məhz Almaniyada mənzillənib. Bu necə dostluqdur, bu necə münasibətdir ki, Almaniya dövləti onlara imkan verir ki, onlar oturub oradan bizim vətənimiz əleyhinə kampaniya aparsınlar və bizi söysünlər. Sizin bu dediyiniz məsələ ilə icazə verin, mən özüm də öz əndişələrimi paylaşım. Buyurun. Təbii ki, o insanlar, hətta onlara insan deməyə də insanın dili gəlmir. Yəni, bir insanın dilindən nə qədər təhqirlər səslənə bilər, nə qədər insanların şəxsi işlərinə, onların şəxsiyyətinə nə qədər alçaldıcı ifadələr işlətmək olar, nə qədər ölkənin ayrı-ayrı ölkənin rəhbərlərini, vəzifəli şəxslərini nə qədər hədəfə gətirmək olar, nə qədər onlarla bağlı montaj olunmuş videolar, şəkillər yayıb onların ailələrini, özlərini təhqir etmək olar. Yəni, bu dünyanın harasında qəbul olunan İnsan nə qədər əxlaqsız və mənəviyyətsiz olmalı ki, bu cür addımlar ata bilsin. Deyim ki, bu cür əxlaqsızlığı mən dünyanın heç bir yerində görməmişəm. Biz müxtəlif sosial şəbəkələri izləyirik. Bizim dostluq etdiyimiz adamlar içərisində dünyanın onlarla ölkəsindən insanlar var. Dünyanın onlarla ölkələrini izləyirik. Amma bu qədər təhqir, alçaldıcı ifadələr və bu qədər özbaşınalıq dünyanın heç bir yerində yoxdur və heç bir dünya bunu həzm edə bilməz. Və belə bir halda düşünürəm ki, yəni istənilən halda hər bir insana təhqir olunması böyük bir cinayətdir. Yəni insanın fərdi həyatına nüfuz etmək, şəxsi həyatına nüfuz etmək, onu alçaltmaq, hədəfə gətirmək, şər böhtan demək heç bir ölkədə qəbul olunmur və o insanlara həbsə atırlar. Və burada mənim başa düşmədiyim bir məqam var ki, bu cür danışmaq, bu şəkildə olan bir halda o bizim hüquq mühafizə orqanlarımız tərəfindən həmin Azərbaycanda fəaliyyət göstərən həmin ölkələrin səfirlərinə tərcümə olunmuş şəkildə, eyni zamanda onlar həmin ölkələrin hüquq mühafizə orqanlarına, miqrasiya idarələrinə, onların o sahə ilə məşğul olan bütün qurumlarına, bütün bunlar paket şəklində təqdim olunubmu və onlardan izahat istənilibmi ki, bax, bu konkret olaraq baxın, ölkənin birinci şəxsini, prezidentini, ölkənin vitse-prezidentini, onların yaxınlarını, ailə üzvlərini, parlamentariləri, nazirləri, bütün yüksək vəzifədə dayanmış insanların hamısını, yəni bunların sənət adamlarını, ziyalılarını, mövcud olan və mövcud olmayan, ağlımıza gəlməyən söyüşlərlə təhqir edirlər. Bax, bu həmin ölkələrdə icazə verilirmi? Deyək ki, Almaniyada buna icazə verilirmi? Fransada buna icazə verilirmi? Amerikada buna icazə verilirmi?